Salam, hər vaxtınız xeyir olsun əziz Neftçi TV izləyiciləri. Neftçi Medyada verilişi ilə qarşınızdayıq. Böyük gözləntilər vardı Neftçidən. Yeni yığılmış heyət, yeni baş məşqçi, yeni futbolçular vardı və Avropa kuboklarda ən azından Konfrans Liqasının qrupuna düşmək gözlənilirdi, amma bunu bacarmadılar. Daha sonra bütün istiqamət ölkə daxili belə deyək oyunlara yönəldi və belə ilk turlarda ola bilər ki, Neftçi hardasa yaxşı çıxış eləməyə başladı, amma sonradan bir müddət sanki komandada, yəni belə deyək, uğursuzluq periodu başladı. Baxmayaraq ki, sabaha birinci dövrədə 1-2 hesabına uzandıqdan sonra komandada belə deyək, uğurlu çıxış var idi. 8-9 oyunluq yəni məğlubiyyətsiz seriya vardı, hətta qələbələr qazandılar. Amma sonradan belə deyək, göründü ki, Neftçidə işlər o qədər də yaxşı deyil. Belə deyək, uğursuzluq, Qarabağ məğlubiyyəti oldu, halbuki birinci hissədə çox yaxşı futbol oynamışlar. Yəni ümumi olaraq indiyə qədər olan çıxışa 14 tur ərəfəsi 14 turu əhatə eləsək, yəni Neftçinin mən fikirləşirəm ki, əvvəlki illərdəki Neftçidən o qədər də güclü bir kollektiv formalaşdığını görmək çox çətindir. Yəni görmək çox çətin yox, yəni çətindir. Çətin söyləmək olar belə bir şey. Amma gözləntilər təbii ki, böyükdür. İstər Regenin gəlişindən sonra yığılan futbolçular, amma mən elə hesab edirəm ki, bu mövsüm Neftçi yəni gözləmək olardı ki, təbii ki, çempionun uğrunda mübarizə aparacaq, amma doğrudur, çempionatın sonu hələ çox var, amma indidən yəni hər halda ehtimal eləsək, böyük ehtimal ilə Qarabağ və Sabah arasında çempionun mübarizəsi gedəcək. Qəbələ ilə oyunda da yəni böyük bir əla bir futbol var idi hardasa, yəni iki komandanın ifasında, amma sırf olaraq Neftçinin ifasında elə bir yəni gözəl bir futbol görmədik. Mən düşünürəm ki, Qəbələnin qol epizodları daha çox idi. Ədalətli nəticə məncə hissəsi olardı, amma təbii ki, Neftçi qalib gəlibsə, demək ki, buna layiq idi. Əslində gələndə Regenkampfın mən fikirləşirdim ki, yəni müəyyən müddət keçəndən sonra öz oyun stilini ortaya qoyacaq. Yavaş-yavaş Neftçi yenidən çempionu oradan bazı apara biləcək bir kollektivə çevriləcək, amma hiss olunur ki, sanki Regədə belə deyək, bir oyun planı görsənmir, oyun şəkli görsənmir Neftçinin ifasında, amma futbolçular belə deyək, bəzən mübarizə şəxsi də belə fərdi mübarizə, belə kollektiv mübarizəyə görə qalib gəlirlər. Bəzən fərdi ustalıq sayəsində, necə ki, Kenny Saif var, Ata Caber var. Bu cür futbolçuların fərdi ustalığı sayəsində nəticə əldə edə bilirlər. Amma ümumi olaraq, məsələn, Neftçinin sırf olaraq Neftçi bu cür futbol oynayır. Yəni elə bir görmək olmur. Yəni sırf olaraq bu oyun şəkli var Neftçidə. Nədə ucuzlar Qarabağ və Sabaha desək, yəni onun cavabını vermiş olsan, 5 nəfər Regenkamp mənə təşəkkür edirlər. Yəqin o da axtarır ki, nədir, nədə ucuzlar. Yəni, tam olaraq deyə bilmərəm detallı şəkildə nədə ucuzlar. Bu, yəni Regenkampın belə deyək də axtarıb tapacağı bir məsələdir. Amma mən bir jurnalist kimi kənardan gördüyümü deyəsi olsam, bəli, heyət məncə bir nömrəli, yəni burada rol oynayır. Çünki keçən verilişlərdə sizinlə danışmışdıq. Yəni təsəvvür edin, Neftçi yəni meydana daxil elədi. Yəni mənim gördüyüm odur. Avropa kuboklarında da belə idi. Neftçi oyunda məsəl üçün bu məqamda hər Regenkampı qınamıram. Çünki biraz hardasa ədalətli yanaşmaq lazımdır hər bir şeydə. Yəni baş məşqçinin də doğrudur, bütün əslərə cavabdır o da, amma biraz səthi yanaşma olmazlar, real yanaşmaq lazım mövzu. Məsələn oyunu gücləndirmək üçün meydana daxil elədi. Futbolçulardan sonra Neftçinin oyunda əksinə temp ölür və komandanın oyunu aşağı gedir. Yəni bu da onu göstərir ki, yəni baş məşqçi bir oyunda səhv dəyişiklik eləyə bilər, iki oyunda, amma əksər oyunlarda əvəzətmələrdən sonra Neftçinin oyununda əvvəlki effekt verilmirsə, demək ki, yəni futbolçularda da belə də istənilən futbolçular yoxdur. Yəni girib meydançaya Neftçinin oyunu gücləndirəcək futbolçular yoxdur və mənə görə bir nömrəli məsələ odur ki, yəni birinci heyəti tam olaraq özə indi yəni özünüz də bilirsiniz, əvvəlki illərlə müqayisədə indi daha çox oyunlar olur, tez-tez oyunlar olur. Yəni əvvəl 12-13 futbolçudan bəlkə də belə Lordi desə yolu vermək olurdu, amma indi elə deyil. Minimum bir 18-19 nəfərlik demək olar eyni gücdə bir heyətin olmalıdır. Əgər bu yoxdursa, yəni çətindir nəsə eləmək. İndi bugünkü gündə məsəl üçün Regenkampdan desinlər ki, yəni niyə çempion ola bilmirsən? Hər halda yəni yəqin ki, o deyə bilər ki, yəni tam olaraq heyət o deyil. Heyət baxımından Qarabağ və Sabah ucuzdur. Hə, digər komandalara nəzərə, məsələn, zirədən aşağı pillələrdə yer alan komandalara nəzər saldıqda, bəli, Neftçi onlardan harasa heyət baxımından güclü ola bilər, amma Qarabağ və Sabahla sırf olaraq müqayisə eləsək, məncə heyət baxımından da ucuzdur. Sırf futbolçular digər komandalar futbolçularından zəifdir deyə demirəm, amma say baxımından məncə ucuzdurlar. Çünki
dediyimiz kimi tez-tez futbol oynayırlar və çempion olmaq üçün 18-19 nəfərli eyni hücudə bir futbolçulara sahib olmalısın. Bu yoxdursa, təbii ki, işin çox çətin olacaq. Salomon Kvaraskvelia ola bilər ki, hə, əslində o gələndə də belə deyək, pozitiv yanaşırdım. Çünki adam yaxşı futbol kariyası var və bəzən olur bizə Azərbaycan Premier Liqası futbolçular gəlir. 5 il əvvəl çox güclü oynamışdı, amma məsələn, gələn vaxtı o qədər də güclü deyil. Amma Salomon Kvaraskvelia baxmayaraq ki, Qaqradan gəlmişdi. O da Ukraynada oynuyordu Metalist'e. Sadəcə o müharibəyə görə getmişdi Gürcistan'a. Yəni dediyim kimi yaxşı bir formada gəlmişdi və Kvaraskvelianı mən hardasa biraz fərqləndirə bilərəm. Amma bir şey də qeyd eləmək istəyirəm ki, özün Salomon Kvaraskvelia və Stankovic tez-tez oyunlarda, yəni ikisi eyni anda meydanda olur. Məncə mən elə fikirləşirəm bu düzgün bir seçim deyil. Çünki hər ikisi ağır müdafiəçilərdir. Doğrudur, təcrübəlidir. İkisi də bir-birindən təcrübəli futbolçulardır, amma hər halda bir mən elə hesablayıram ki, bir ağır bir müdafiəçinin yanına bir çevik bir müdafiəçi daha yaxşı olardı. Yoxsa iki dənə mərkəz müdafiəçisi ağır müdafiəçilər üçün çətin olur. Daha yaxşı transfer təbii ki, Ata Cabiri hesab saymaq olar. Həqiqətən də çox yaxşı bir futbol nümayiş elətdirir. Məncə amma Eddie Srafilov, Ata Cabir və Emin Mahmudov üçlüsü meydanda, eyni anda meydanda olanda Neftçi daha çox bundan effekt ala bilir. Həqiqətən çox effektiv olurlar. Bunu Avrokubok oyunlarında da görmüşük. Necə, hətta belə deyək, səfərdə udustalar belə evdəki rapid oyununda çox gözəl futbol nümayiş elətdirmişlər. Eddie, Emin, Ata Cabir üçlüsü belə deyək, meydan mərkəzində həqiqətən çox baxımlı futbol oynadılar. Amma Eddie Srafilov son oyunlarda yoxdur. Yəni, harada Ata Cabir də biraz effekt o qədər də yaxşı effekt verə bilmir, amma Eddie Srafilov ona bir eyni anda meydanda olanda həqiqətən də Emin Eddie və Ata Cabir eyni anda meydanda olanda həqiqətən çox yaxşı effekt ala bilir Neftçi bundan. Amma digər transferlərə gəldi. Təbii ki, Donio transferi məncə yəni çox bərbad futbolçudur deməzdim, amma elə bir yəni gözləntiləri verə bilmir. Halbuki əslində amma bu transferi də niyə bu transfer eləmisiniz? Ya bu sualı vermək olar. Təbii ki, yaxşı çıxış eləmir deyə vermək. Amma mövsümün əvvəlində, yəni qoç belə deyə də Donyon transfer eləyirsənsə, məncə sualla qarşılamaq olmaz. Çünki adam İsrailin belə deyə İsrail çempionu, hal-hazırda Çempionlar Liqasında mübarizə aparan, hal-hazırda yəni bu mövsüm Çempionlar Liqasında mübarizə aparmış. Maccabi Haifa-dan gəlmişdi və orada da normal futbol oynayırdı. Düzdür, Neftçiyə qarşı oynamamışdı Konfrans Liqasının play-off mərhələsində, çünki zədəli idi. Amma yəni aparıcı oyunçulardan biri idi, yaxşı futbolçu idi. Yəni bu mənada gözləntilər ondan çox böyük idi və mən də hesab edirdim ki, yəni Neftçi istədiyi forvardı ala bilib. Baxmayaraq ki, bu futbolçu yəni Maccabi'yə qədər winger kimi də oynamışdı, amma halbuki Regi Kamp son mətbuat konfransında bildirdi ki, son bir neçə oyunda o yəni bilib ki, sən demə o winger kimi də oynaya bilirmiş, amma bunu əvvəlcədən də görmək olardı. Yəni adam əvvəlki Danimarkada, Midtjylland-də səfərləm son oyunda yəni winger kimi də oynaya bilirdi və elə ola bilər ki, qışdan sonra qalası olsa da oynayır, bəlkə də winger kimi oynayacaq. Çünki sürəti var, mübarizdir, amma gol vurmaq barəsində həqiqətən də çox sıxıntılar yaşayır. Amma yenə deyirəm, gol vurmasa belə, yəni mövsümün əvvəlində onu transfer edəndə niyə sualını vermək çox çətin idi. Qışda dəyişiklik deyəndə əksər futbolçuların göndəriləcəyi yəni düşünmürəm ki, çox futbolçunu göndərsinlər. Ola bilər, hə, yeni bir futbolçu cərbələsinlər ki, dediyimiz o rəqabəti yarada bilsinlər komandada, komandanı həm də gücləndirsinlər. Amma qışdan sonra mən fikirləşirəm ki, qış fasiləsini, yəni toplanışını daha yaxşı keçib futbolçular, belə deyim, məsələn, Saifi daha yaxşı görə bilərik, legionerləri daha yaxşı görə bilərik. Amma bizə, məsələn, Yusuf Laval dediyim kimi əvvəlki performansı ümumiyyətlə gözdən itib. Sadəcə bilirik ki, məsələn, heyətdə Yusuf Laval var, amma əvvəlki performansında deyil. Ola bilər getmək istəyir, ola bilər bildiyim qədərlə yayda belə deyək, təklifləri var idi, yaxşı da təklifləri var idi Misirdən, Türkiyədən filan. Ola bilər getmək istəyir. Yəni komanda elə bir futbolçu olmalıdır ki, yəni daim beyni getmək fikrinlə dolu olmasın. Əlaxüsusda yəni Neftçi kimi komanda daim yəni ölkənin ən titullu komandalarından, tarixi komandalarından biridir. Daim çempionluq oynayırlar. Yəni bu komanda ancaq elə futbolçular oynamalı ki, yəni daim Neftçini Neftçi haqda düşünsün və çempion olsun. Təbii ki, yaxşı oynayandan sonra təkliflərin ola bilər, amma beynində yalnız Neftçi olaraq çempionluq iddialı yer və Neftçini düşünüb meydana çıxacaq futbolçular lazımdır Neftçi komandasına məncə. Lavalda bəlkə də hardasa əvvəlki performansını sərgiləyə bilməməsinin səbəblərindən biri bu ola bilər. Mən ehtimal edirəm, yəni iddia eləmirəm ki, belədir. Amma legionerlər yəqin ki, komanda cəlb olunacaqlar. Regi Kamp hətta son konfranslarından birində də bildirir ki, yəni
indidən də baxırlar. Təbii ki, mövsüm ortası, mövsümün gedişində də sən hansı futbolçuları gətirə bilərsən, onları izləyirsən. Ola bilsin ki, bəlkə danışıqlar da indidən gedir, amma çox futbolçunun göndəriləcəyi yerinə yenilərin əvəzinə yeni futbolçuların gələcəyini düşünmürəm. Sadəcə ola bilər bir futbolçunu bəlkə göndərə bilərlər, amma əvəzinə 4-5 futbolçu, 5 futbolçu 4-5 də çoxdur, amma bir 3 futbolçu komandanı gücləndirmək üçün gətirmək olar və lazımdır da. Yəni materialın yoxdursa sən bugünkü gündə tez-tez bu misal çəkilir, mən də istəyirəm o misal çəkilir. Məsəl üçün Guardiola gətirdi, Azərbaycan millisinə qoyduq, baş məşqçi təyin elədi, nə olacaq? Yəni əldə material təbii ki ola bilər, amma bir 10 ildən sonra hansısa bir çatışmazlıqlarımızı inkişaf elətdirə bilər, nələrsə elə bilər, amma əldə material yoxdursa çox çətindir. Ona bir şərait yaratmaq lazımdır, bir heyəti vermək lazımdır. Məsələn indiki durumda mən məsəl üçün Regi Kampa çox pis başçı deyə bilmərəm. Qarabağda sabahda olduğu qədər, olduğu say qədər futbolçu və keyfiyyətdə futbolçu veririk. Aydın. Məsəl üçün deyirəm, sərəncamına. Ondan sonra nəsə qazana bilməsə, onda belə təbii ki, məhsdər pis məhsdə deyə bir şey yoxdur. Alındıra bilməyədi, belə deyə bilər. Amma bugünkü gündə kasat heyətlə çıx Qarabağ və sabahla, istəyir Regi Kampa olmasın, istəyir başqa biri olsun. Lab Ancelotti Neftçinin baş məhsdəsi işləsin. Yenə də mən bu fikrimə qalıram ki, məncə hər şey materialda bitir. Yəni material lazımı sayda futbolçular vermək lazımdır baş məhsdə. Ondan sonra nəticə tələb eləmək olar. Müəyyən müddət keçəndən sonra da təbii ki. Onda da eləyə bilməsə bəli, demək ki, baş məhsdə işin öhdəsindən harasa gələ bilmir. Amma yoxsa məndən yuxarı pillələrdə olan futbolçuların keyfiyyəti yüksəkdir, sayları genişdir, amma məndə o qədər də geniş imkanlar yoxdursa, mən 1-2 oyunu belə deyə, futbolun nədirsə 1-2 oyunu çıxarda bilərəm. Ümumilikdə mövsüm ərzində mübarizə aparmaq məncə çox çətindir. Emin Mahmudov təbii ki, bu dəqiqə yəni milli komandamızın, yəni mən hesab edirəm ki, bir nömrəli futbolçulardan biridir, elə kapitanıdır. Qaranın Maksimin yoxluğunda milli komandanın kapitanı da həqiqətən də Emin Mahmudov yaxşı ki onu vaxtı ilə səfərimizdə Tərlan Əhmədov Neftçi komandasına gətirmişdi. Emin Mahmudov yaxşı yəni gətirib Azərbaycan millisinə də başladı oynamağa və Cani Debiazi doğrudur tənqid olunsa da məncə burada bir müsbət məqamı odur ki Emin Mahmudov Azərbaycan millisinin aparıcı üzvü eləyən yəni Cani Debiazi olub. Yəni mən də onun göstərdiyi nəticələri o qədər də hələ ki yaxşı hesab eləmirəm. Baxmayaraq ki 4 qələbə seriyamız var amma mən hesab edirəm ki ən ciddi sınaq elə bu 4 oyunun ən ciddi sınağı yoxlama görüşü olsa belə 5-ci Şimali Maçlanın oyunda bilinəcək ki, komandamızda inkişaf var ya yoxdur. Amma bu mənada yəni Cani Debiazi təşəkkür ona görə düşür ki, Emin Mahmudov milli komandanın aparıcı simasına çevrilə bildi, aparıcı üzünə çevrilə bildi. Emin Mahmudovun yəni məncə oyununu dəyərləndirmək artıq onları da həqiqətən də usta futbolçudur, meydanda nə eləmək, nə və də kreativ oyunçudur. Yəni Azərbaycan futbolçuları daim xaricdən məsəl üçün jurnalistlər olsun, ekspertlər olsun. Yəni Azərbaycanlı futbolçulara belə deyək də kreativliyi, fərdi ustalığı yüksək bir futbolçu kimi baxırlar. Son illərdə hardasa milli komandamızda elə bir futbolçular yox idi, amma Emin Mahmudov həqiqətən də kreativ futbol nümayiş elətdirir. Bu mənada alqışa layiqdir. Hətta Emin Mahmudovun artıq Azərbaycan millisinin belə deyək bombardirlər sırasındadır. 2-3-cü pilləni bölüşür Ramil Şeydərinə, hətta Qurbanova çatmaq ehtimalı da var. Yəni ümid edirəm ki, mən Emin Mahmudov hələ fiziki durumunu qoruyacağı təqdirdə uzun müddət hələ milli komandaya cəlb olunacaq. Çünki Eminin oyun stili də ki, yəni gücə dayanıqlı oyun futbolu nümayiş etmir. Beyinə belə də dayanıqlı futbol nümayiş etmir. Çox yaxşı düşünmə qabiliyyəti var. Qabiliyyəti yüksəkdir, kreativ oyunçudur. Bu mənada yəni fiziki durumunu yaxşı saxlayacağı təqdirdə məncə uzun illər hələ milli komandamızda oynayacaq. Azər Əliyevə gəlsə, məncə Azər Əliyev zədər olmasa, böyük ehtimalla o da milli komandaya cəlb olunacaqdı. Sizinlə gələn həftəyə dək sağollaşırıq. Özünüzə yaxşı baxın.